Gedəbəyin cəbhə kəndləri mavi yanacaqla təmin olunub. Rayonun Ermənistanla sərhədində yerləşən Şınıq dərəsindəki kəndlərə ilk dəfə olaraq qaz xətləri çəkilib, mavi yanacaq verilib. Sonralar Hacılar, Murmur və Cücalı kəndlərinə qazın verilməsi sakinlərin böyük sevincinə səbəb olub. İllərdir yerli sakinlər istilik baxımından çox çətinliklə qarşılaşırdılar. 70 yaşlı Tehran Əsədova deyir ki, günümüzün əksər hissəsi meşədən odun toplamaqla keçirdi. Həmçinin odunla sobanın qalanması da his pas yaradırdı. Bugün isə kəndə mavi yanacağın verilməsi onlar üçün əsil bayrama çevrilib. 70 yaşım var. Bu yaşa qədər biz odundan istifadə eləmişik, çətinlik çəkmişik. İndi prezidentimiz İlham Əliyevə öz təşəkkürümü bildirirəm. Kəndimizdə ucqar bir nöqtədə, cəbhə bölgəsində qaz yanır, mavi işıq yanır, mavi qaz yanır. Bizim sevincimizin həddi-hüdudu yoxdur. Ümumilikdə 222 fərdi evdən ibarət kəndlərin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 33683 metr, müxtəlif diametrli polietilen və metal borularla daşıyıcı və paylayıcı qaz xətləri çəkilmiş, mənzillərə sayğac və fərdi tənzimləyici quraşdırılıb. Bundan əlavə Gədəbəy rayonunun Şınıq bölgəsində Əyridərə, Qaravəlilər, Məmməd Cəfərli, Dördlər, Qasımlı, Motudərə, eləcə də rayonun Çaldaş və Səbətkeçməz kəndlərində qazlaşdırma işləri son tamamlanma mərhələsindədir. Tezliklə qeyd olunan yaşayış məntəqələrinə də qazın verilişi təmin olunacaq. Hürriyyə Əliyeva, Vasif Vaqifoğlu, Rəşad İskəndərov, Spoys, Gədəbəy.